Bugün uşaqlarda ürək xəstəliklərinə səbəb olan əsas faktorlardan danışacağıq. Təəssüf ki, dünyada və Azərbaycanda hər 1000-də doğulan uşaqda 8-ci anada gəlmə ürək qusuru biz rastlamaqdayıq. Dünyada ana bətindən uşaq ürək müayinəsini biz aparırıq. Uşaqlarda həyat tərzində hansı dəyişikliklər olunsa, ürək xəstəliklərinə yaxalanma şansı azalır. Ancaq sonra da bəlli olur ki, bəlli bir zaman sonra yediyimiz məhsul kimyasal məhsul idi. Təəssüf ki, piyələnməyə gətirib çıxarır. Yəni, mobil telefonlarda istifadə edirlər, oynayırlar və ya kompüter qarşısında. Onlar da artıq ruh halını, psixoloji halını pozur. İndiyə qədər kolanın tərkibi cəmi 3 nəfər bilməkdədir. Dünyada da yəni o tərkibli insan orqanizminə zərərli yağlar var. Yaşam tərzı mənfiyə doğru gedir. Xoş gördük hər birinizi dəyərli dostlar, dəyərli izləyicilər. Bugün uşaqlarda ürək xəstəliklərinə səbəb olan əsas faktorlardan danışacağıq. Studiyamızın qonağı Azərbaycan Tibb Universitetinin müəllimi, Səhiyyə Nazirliyi və Təbibdə Uşaq Kardiologiyası üzrə baş mütəxəssis, uşaq kardioloqu Elnur Həkim İmanovdur. Xoş gördük. Xoş gününüz olsun. Necəsiz Elnur Həkim? Təşəkkür, var olun. Siz yaxşı olasınız. Çox sağ olun. Elnur Həkim, uşaqlar arasında ürək xəstəliklərinə səbəb olan əsas faktorlardan biri də, ya birinci yerdə deyərdik ki, piyələnmə gəlir. Son illər uşaqlar arasında piyələnmənin artmasının səbəbi nədir? Artmanın səbəbi gəlincə piyələnmənin metabolik xəstəliyin artması, yəni doğuşdan o xəstəliyin varlığı, ikinci düzgün qidalanmama, üçüncüsü pasiv həyat tarzı ki, uşaqlarda xəstəlik oluşmasa, yoxdursa dünyaya gələndən bəri metabolik problem, hərəkətsizlik, oturuq yaşam tarzı, fast food-a meyillik, abur-cubur yemə, sonra pul-fabrikat tükətmə kimi gətirib çıxarır bu hala. Bu da zamanə xəstəliyi deyək, yəni dönəm xəstəliyi deyək, dəb xəstəliyi deyək, nədir qəbul edin. Çünki fast foodların çoxalır, çeşidləri çoxalır, markalar çoxalır. Hərəsi bir gündə promotion edir və son zamanlar bizim ölkədə bu adını verməyəcəm, kurye şirkətləri evə təslimatla hazır yeməkləri gətirirlər. Stolu başdan qalxmayaraq həmən sipariş verir, evə gətirir. Hamısı fast foodlardır, pulu-fabrikatlardır və onlara tükətdiyi məhsullar təəssüf ki, piyələnməyə gətirib çıxarır. Ona görə də dünya ən çox piyələnməz olan ölkə Amerikadır. Səbəbi çox fast food tükətməsidir. Qazlı içkilər, fast foodlar, cipslər, qızarmış patateslər və onu da ölkədə piyələnmə alıb başı gedir. Təəssüf ki, bunlardan zamanə xəstəliyi deyək və eyni zamanda metabolik xəstəliyin artmasından, dediyim kimi, metabolizma düzgün işləməməsindən gətirib bu hala uşaqları çıxardır. Uşaqlarda metabolik xəstəliklər necə formalaşır və onun ilkin əlamətlərini valideynlər necə müəyyənləşdirə bilərlər? Valideyn təəssüf ki, onu ilk əlaməti görə bilmir. Onu pediatrlar fərqə varmalı. Metabolik xəstəliklər qaraciyər enzimlərin düzgün işləməməyi, qaraciyər köbucası arası xalq arasında izah etsəm, qaraciyər xəstəliyidir. Qaraciyər fermentlərin düzgün ifraz olunmaması, maddə mübalizəsinin pozulması, yəni artıqların çox tükətilməsi, yanmaması bədəndə, yəni cəmaət ilə izah edək və onlar da gətirib piyələnməni gətirib çıxara bilir və digər xəstəliklərə də yanında gətirib çıxarmağa meyilli yaranır, təəssüf olaraq. Bəlkə qeyd elədiniz, fiziki aktivliyin az olması uşaqlarda ürək xəstəliyinə səbəb olur. Doğrudur. Hazır qidaları yeyən uşaqlar üstəgəl fiziki aktivliyinə də məşğul olmurlar. Yəni yedir və oturursan. Bəli. Kompüter arxasında, televizor qarşısında ya da telefonla məşğul olurlar. Ümumiyyətlə bu cür həyat tərzi uşaqların ümumi sağlamlığına necə təsir göstərir? Çox pis. Çox pis. Yəni bizim uşaqlıq illərimizdə bədən tərbiyəsi dərsi var idi. Aktiv iştirak edirdik. İndi isə təhsil tamamilə dəyişilib. Uşaqlar doğru düz məktəbə də getmirlər. Getdiyi zaman da yəni təhsil onları o hala yönləndirib ki, artıq onlar boş vaxtı bilə məcbur oturaq həyata keçirdirlər. Yəni mən öz uşaqlıq illərimi xatırlasam, 80-ci, 90-cı illərdə kompüter devri o qədər də aktiv deyildi. Yəni sosial şəbəkələr bir şey yox idi, mobil telefonlar yox idi, smartfonlar yox idi. Biz məcbur olaraq mən uşaqlığımı xatırladım ki, kitabxanaya gedərdim, hərəkət eləyərdim, bir araşdırma aparmaq üçün mütləq surətdə bir yerə qədər gedərdim. İndi isə hər şey əlinin altındadır. Oturduğun yerdə bütün dünyanın informasiyası əlinə çatır. Mən uşaqlıq elərim, kitabxanada keçərdi, heç yadımdan çıxmaz. Bakı Kinoteatrı qabağında bir də kitabxana vardı.
Bir şey olan kimi ora gedərdim. Məktəb tapşırığı, dərs tapşırığı istərsəməz evdən bir 10 dəqiqə, 15 dəqiqə bir yürüyüş vardı istərsəməz. İndi isə hər şey telefonla, smartfonla, onlayn sifarişlə gətirib çatdırılır. Yəni tənbəli alıb gedir. Və təbii ki, fiziki məhdudiyyət yaşanır. Fiziki məhdudiyyət yaşandığı üçün qan dövrü pozulur. Yəni bu zaman ərzində gəlir, bir gündə oluşmur və təbii ki, sonra obezitə, piylənmə və yanaşı digər xəstəliklər uşaqları, yəni axırda ürək xəstəliyi gətirib çıxarır təəssüf olaraq. Özellikle bu smartfondakı oyunlar, yəni son zaman təəssüf ki, bayaq dəb olub. Mənim yanımda axır vaxtı çox elə pasiyentlər müraciət edir ki, valideynlər deyir ki, yuxudan qorxur, qışqırır, bağırır, eləyir. Və hamısını sorğulayıram ki, onlar xüsusi nəsə bir oyunlar var. Yəni mobil telefonlarda istifadə edirlər, oynayırlar və ya kompüter qarşısında. Onlar da artıq ruh halını, psixoloji halını pozur və neqativ ürək döngüsü gətirib çıxarmaqdadır bu hallar. Fast foodlardan danışdıq. Əslində fast foodların hazırlanma şəraiti, onların ərsəyə gətirilməsi çox adama yəni gizli qalır. Yəni təbii ki, çox firmanın yəni saxlayır da onlara da. Məsələn, patates qızartması, yəni kartof qızartması, fri kartof qızartması, nə qədər o kartofu evdə özün də elə belə çubuq kimi doğrasan da, yağa da atsan da qızartmaqla, o hazır alınmış, dondurmuş o kartoşkalarla, patateslərlə özü alınan və eyni keyfiyyət vermir. Dəfələrcə yoldaşım bunu deneyib, yəni də kartofu doğrayır, xüsusi bıçaqlarla ki, eyni görüntü alınsa, atır yağın içinə, sıvı yağın içinə qaynadır, eləyir. Yəni görürəm ki, o dondurmuş kartofla alanla eynidir. Bu sizin sözlü qüvvə, çünki onu hazırlama tərkibi, məsələn, xüsusi maddələr qatırlar ki, həm dad vermək üçün, həm də uzun ömürlü qalınması üçün, xarab olmaması üçün. Yəni kimyasal məhsullar qatırlar, kimikatlar qatırlar, yəni xarab olmasın deyə. Onlar da zaman ərzində insan bədənində mənfi, neqativ hala gətirib çıxarmaqdadır. Təəssüflər olsun. Və sirri açmırlar doğal olaraq. Firmanın özünə görə bir məhsul saxlamaq haqqı var. O da onu saxlamaqdır. İndiyə qədər kolanın tərkibi cəmi 3 nəfər bilməkdədir və mən qardaşım tələbələrlə Kokolda işlədiyi üçün Türkiyədə biz yaşayanda onu mən çox bilirdik və o 3 nəfər də heç bir zaman bir yerdə bir anda səyahət etmir. Deyəlim bir yerə toplantı gedirlərsə, üçü də ayrı-ayrı təyyarə ilə gedir, ayrı-ayrı araba ilə gedir. Yəni ki, asıl kimyasal tərkibini kullanın, verməsə o siropun bilinməsi. Yəni ona görə də bu firmanın haqqıdır, onu saxlayır ki, yəni daha sonra təbii ki, o hamısı kimikatlarda oluşan bir şeylərdir. İstərdim ki, bu yeməklərə vurulan yağlardan da danışaq. Son illər, nəyə ki, son aylar deyək ki, Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin apardığı reydlər nəticəsində təxminən bir 10-dan çox yağ markası satışdan çıxarıldı. Yəni bu vaxta kimi o yağlardan biz istifadə edirdik, yeməklərə qatırdıq. Yəni bundan sonra da nəinki Azərbaycan, dünyada da yəni o tərkibli insan orqanizminə zərərli yağlar var. Bu cür zərərli yağların istifadəsi ürək xəstəliklərini hansı səviyyəyə gətirib çıxarır? Çox pis səviyyəyə gətirib çıxarır. Çünki ona 99% palma yağlardır, kimikatlardır, kimyasal yolla hazırlanmış məhsullardır. Doğru deyirsiniz, yəni hamısı marketə gedirik, tərəyağının adını alırıq. Ancaq sonra da bəlli olur ki, bəlli bir zaman sonra yediğimiz məhsul kimyasal məhsuludur. Və təbii ki, o bütün orqanizmə, qan dövrünə, hücrələrinə mənfi təsirat göstərir. Onlardan birisi də bu yağlardır. Yəni ürək qidalanmasına qədər mənfi hücrəsinin oluşmasına, qan dövrünün düzgün işləməməsinə gətirib çıxmaqdadır. Uşaqlarda həyat tərzində hansı dəyişikliklər olunsa, ürək xəstəliklərinə yaxalanma şansı azalar? Düzgün yaşam tarzı, biraz əvvəl Mələkə xanım sual mənə verdi. Düzgün yaşam tarzı hansı ki, heç birimiz həyata keçirmirik. Burada nə gedir? Düzgün yuxu, düzgün yürüyüş, düzgün qidalanma, hər şey düzgün olmalıdır. Stres həyatı olmamalıdır ki, insanoğlu o da mümkünsüzdür. Yəni uşaqlar da qınamaq olmur. Səhər 7-də çıxırlar, axşam 9-da evə gəlirlər, 8 məşğələdən, dərsdən, yüklənmələrdən sonra otururlar kompüter qabağında dərs oxuyurlar. Hər şey bilgisayar üzərində, kompüter üzərində, gözləri pozulur. O qədər yükləyirlər ki, sən belə qıymırsan onlara bir şey istəməyə gedib. Mən uşaqlar xatırlardım, adam məni göndərərdi, bir 500-600 metr uzaqlıqda get çörək al. Çıxardım, gedərdim, alardım. Yəni bizim təbii ki, biz də ağır təhsil almışıq o dönəmə görə. İndi isə hər şey belə də yox, amma onlayn sipariş ver gəlsin. Və təəssüf ki, dönəmin yaşam tarzı
bunu bu hala gətirib çıxarır. Ona görə bu 4 dənə düzgün olsa, hər şey yaxşı olacaq. Təəssüf ki, bu 4 dənə düzgün məncə çətin olacaq. Çünki yaşam tərzı mənfiyə doğru gedir, yaşam sosiallaşır, hər şey onlaynlaşır, hər şey kompüterlaşır. Ona görə də yəni araşdırmağa belə ehtiyac yoxdur. Həmən onlayna girir telefonda həll eləyir. Qabaq dediyim kimi kitabxanaya gedərdi, biraz cəmaət içinə çıxardı, yürüyüş eləyərdi, gələrdi, gedərdi. Yox, hər şey 5 dəqiqədə həll eləyəcəm deyə həyat əlinin cibinə çevrilib. Təbii ki, hər şey müsbəti də, mənfisi də var. Düzdür, sosial şəbəkələr, internet dünyası və s. çox gözəl bir şeydir. Ancaq bir tərəfdən də çox şey məhdudlaşdırır insana. Xəstəliklər də ondan sonra formalaşır. Təəssüf ki. Uşaqlar arasında ürək xəstəlikləri artmasına baxmayaraq son illərdə Azərbaycanda da, dünyada da, amma sırf məsələn bu xəstəlikdən ölüm hallarının sayı azalıb. İstərdim ki, tibbin bu sahədəki etdiyi yeniliklər və inkişaf haqqında məlumat verək. Bunun yenilikləri ola bilər ki, yəni açıqlaması verim, artıq dünyada ana bətindən uşaq ürək müayinəsini biz aparırıq. Riskli hamilə qrup kateqoriya pasientlərimiz var. Hansında ki, biz ürək qüsuru olma ehtimalı var. Ana bətində hamilənin 18-20-ci həftəsini biz müayinə edirik, aşkarlayırıq, görək nə var, nə yox. Qüsur varsa sonlandırılır və müalicə olunur və təbii ki, artıq dünyaya qüsurlu uşaqlar gəlməsi sayı məhdudlaşır. Bu müsbət bir tərəfdir. Ancaq bir tərəfdən də dediyim kimi texnologiya çox inkişaf eləməyi də o bir tərəfə də mənfi ziyan vurmaqdadır. Uşaqlarda biz sonradan yaranan ürək qüsurları haqqında danışdıq, amma anadan gəlmə ürək qüsurlarına toxunmadıq. İstərdim ki, bu haqqda izləyicilərimizə məlumat verək. Təəssüf ki, dünyada və Azərbaycanda hər 1000-də doğulan uşaqda 8-ci anadan gəlmə ürək qüsuru biz rastlamaqdayıq. Bu dünyanın statistikasıdır. Elm nə qədər inkişaf eləsə, bu təəssüf ki, elə də qalır. Ən böyük arzum bugünün gedə-gedə azalması. Ancaq təəssüf ki, anadan gəlmə ürək qüsuru oluşmasına riskli hamiləliklər sayı artır və onlara da artdıqca da təəssüf qüsurlu uşaqlar dünyaya gəlir. Məqsəd nədir? Bunların vaxtında aşkarlamaq, diaqnozu düzgün qoymaq və yəni vaxtında aparılan müalicələr də bunun aradan qaldırmaq ehtimalı çox-çox yüksəkdir. Ancaq gecikmiş halda pasiyentdən bizə müraciət etdiyi zaman biz istəsək də təəssüf ki, o keyfiyyətli tibbi xidməti göstərə bilmirik. Ancaq elə dediyim kimi elm inkişaf eləyir, düzgün artıq prenatal diaqnostikada, hamiləlik dövründə aşkar, ancaq qadının risk daşıyan faktorlar çoxalıb. Məsələn, qabaq 14 faktor var, indi 15-ci COVID eklənib. Burada 14 faktor nədir? Erkən hamiləlik, gec hamiləlik. Bugün bizim müəssisəmizdə bazar günü 17 yaşında hamilə uşağı dünyaya gətirdi. 17 yaşında uşaqdır elə bu. 16 yaşında hamilə qalıb, ailə qurub, yəni gizli nigahla və s. Azərbaycanın şimal bölgələrdə özü uşaqkən uşaq dünyaya gətirir. Təbii ki, onun özündə də və uşaqda da problem olma ehtimalı yüksəkdir. Sosial faktora düşür. Hamilə qadınlar və kişilər düzgün o dediyimiz yağlardan, sıvılardan onlar da qidalanır bizim kimi. Təbii ki, onlardan da yaranacaq fəsadlar çoxdur. Yəni risklər çoxaldıqca elmi bir tərəfdən qabağı kəsirik, ancaq sosial faktorlar təəssüf ki, onunla bərabər artmaqdadır və ola ürək qüsuru oluşmasına zəmin hazırlayır. Valideynlərə bəs ürək qüsurunun formalaşmaması üçün sonradan nə tövsiyələr eləyərdiniz? Düzgün yaşam tarzı, vaxtında düzgün həkim seçimi və dünya ədəbiyyatını, elmini takib eləmək. Qısa və öz. Yəni həkim düzgün olmalıdır. Məsələn, bugün yanıma bir pasiyent gəldi. 6 aydır valideyn həyəcan stresini yaşayır ki, kimsə vaxtında onu müayinə edib, deyib ki, uşağın ürək qüsuru var. Gətiriblər raporu, birinci müayinə edən uşaq kardioloq deyil, böyük kardioloqdur və raporun başındakı ifadə ilə arxasındakı ifadə tutuşmurdu. Çünki bu işin mütəxəssisi deyil və valideyn 6 aydır ancaq imkan tapıb gəlib bizim qabılımıza, biz də ona baxdıq və Allahın ürəyində bir şey yoxdur. Ona görə deyirəm ki, hər kəs öz işinə məşğul olsa, düzgün mütəxəssis yana getsə və elmi takib eləsə, mən hər zaman deyirəm, bəs mən desəm ki, özü dənizə at. Atacaqsam, deyil təbii ki, araşdır, gör kimi yana göndərir, niyə göndərir, səbəb nədir? Biz artıq o dövrdə yaşayırıq, texnologiyanın altındadır. Məsələn, internetə girildiyi zaman Elnur İmanov kimdir? Bütün 7 nəsil icabəti hamısı ortaya çıxır. Yəni də ona görə mən məsələn bir həkim araşdıranda girirəm sosial şəbəkəsinə, onun barədə araşdırma yapıram, oxuyuram, eləyirəm, öz keçmişini, müəllimlərin bir rəyi nə qədər hər şey var.
Yəni o araşdırmaq lazımdır, düzgün yola getmək lazımdır və elmdən də uzaq durmamaq lazımdır. Qısa və öz bu qədər. Təşəkkür edirik Elnur həkim, Başım çox üstə. sağ olun. Başım İzləyicilərimizə üstə. bildirmək istəyirəm ki, bugün studiyamızın qonağı uşaq kardioloqu Elnur Həkimanoğlu idi. Suallarınız varsa cəhd bölümümüz açıqdır, buyurub yaza bilərsiniz. Özünüzə yaxşı baxın, görüşərik, sağ olun.